heç bir ağlı başında olan adam 40 il, 42 il hüquqşünas olmuş, indiki vəkil, keçmiş məhkəmə sədri, hakimin ərzəsini icraata qəbul eləməkdən imtina eləməz. Həm də Vasif Talıbı bax, xüsusi simpatiyaları və sevgiləri, məhəbbətləri var o hakimlərin. Onlar sevirlər Vasif Talıbı. Niyə sevirlər? Çünki onların heç biri hakimliyə layiq adamlar deyillər. Valterları Vasif Talıbı gətirib hakim eləyib. Əlbəttə Vasif Talıbı bunlar pir kimi baxacaqlar. Niyə? Çünki onlar Vasif Talıbı olmasaydı normal cəmiyyətdə heç vaxt hakim yox, hakim köməkçisi də ola bilməzdi. Biz müxtəlif ixtisaslarını dəyişən adamlar görmüşük. Olur təbiət belə təbii haldır. Lakin baytarın, zootexnikin gəlib hakim olması bu biraz çox qeyri-ciddi məsələ. Elə görünür. Deyək, tarixdən bəlkə qabınalı. O təfəkkürlə yanaşır. Ki, mal müalicə eləyir, nə bilim, heyvan müalicə eləyir. İnsana heyvan kimi bax. Bəli. Bəli, bu kadrlar məhkəmə islahatı keçirilməlidir və məhkəmə islahatın bünövrəsi dəyişilməlidir. Məhkəmə quruluş haqqında, üzrə məhkəmələr və hakimlər haqqında qanun dəyişilməlidir. Deməli, məhkəmə hüquq şurası haqqında qanun dəyişilməlidir. İndi birin qoyub birindən danışırıq, bəlkə də yersiz olacaq. Mən şəxsən belə hesab edirəm ki, məhkəmə hüquq şurasının tərkibində xüsusilə onun sədri ilə Vasif Talıbov xarakterli bir adamdır. Ədalət mühakiməsinə o qədər ziyan vuran ikinci bir adamla tanıyır. Sən məlum, mənə bir şey maraqlı gəlir. Bu Vasif Talıbovun, hətta indi Vasif Talıbov çıxıb gedib indikilər qalır da, hətta indi belə görsəniz ki, indikilər də elə Vasif Talıbovun xarakterindədir, düşüncəsindədir. Bunlarda bu baytarlara hörmət hardandır, bu məhəbbət hardandır. Məsələn, indi bayaq burada mən bir vəkillə danışırdım, o da bir vəkil idi, siz yaxşı tanıyarsınız onu. Zülfəli. Tanıyırım, hə. O Zülfəli bəylə danışırdım, o da bir şikayəti var idi. Orada deyirdi ki, Saleh Məhərrəmov adlı Naxçıvanın bir rektoru. O da indi də Elmlər Akademiyasında ən böyük akademiklərdən biridir. Bütün günü mükafat alır, nəzrim neynir, o İsa Həbib bəylinin yanında fırlanır və o da baytardır. Təsəvvür eləyin, o baytar. Deməli, Naxçıvan rektoru, Naxçıvan Universitetinin rektoru, Dövlət Universitetinin rektoru baytar. Naxçıvan məhkəməsinin Saleh Məhərrəmov. Hətta keçmişi deyirəm də, yəni mən Vasif Talıbovun dövründən nədir? Sonra şəhər məhkəməsinin sədri baytar. İndi hələ axtarsaq nə qədər baytar tapacaq. Bu baytarlara bu məhəbbət, o bir də hətta bu şeyin nədir? O bu Azərbaycanın bu gömrük komitəsi deyəndə əvvəl gömrük komitəsinin sədri idi, sonra oldu Fövqəladə Hallar naziri oldu. Kamaləddin Heydərovun mavini baytar, rəhmətə getdi, Allah rəhmət eləsin. Ümumiyyətlə, bu Naxçıvanlarda bu baytarlara böyük bir məhəbbət var. Bu, haradan qaynaqlanır? Bu, biraz, üzr istəyirəm, boyun quzu yoxa çıxıb, istəyirlər ki, insanları da onların yerinə qoysunlar. Da, bu, başqa izah verə bilmir.